Füzuli Beynəlxalq Havalimanının təməlini qoyduq. Bax burada. Və bu il Füzuli Beynəlxalq Havalimanı istifadə verilməlidir. Hər halda uçuş enməz olağı istifadə verilməlidir ki, bu ildən başlayaraq artıq vətəndaşlar, xarici vətəndaşlar və xaricdə yaşayan azərbaycanlılar Şuşaya gəlmək üçün rahat TR ilə gələ bilərlər. Və bununla paralel olaraq göstəriş verildi ki, Füzuli Beynəlxalq Havalimanından beynəlxalq uçuşların təşkil edilməsi istiqamətində də işlərə start verilsin. Və eyni zamanda Azərbaycanın digər şəhərlərindən Şuşaya getmək üçün bura gəlib, buradan rahat gedə bilərlər. Lənkərandan, Naxçıvandan, Gəncədən, digər bizim şəhərlərimizdən. İndi isə istiqamət Şuşa şəhəri və yol boyunca əlavə məlumat veriləcəkdir.